Hər vaxtınız xeyir, hər birinizi salamlayıram. Biz bugün çoxbucaqlılar və dördbucaqlılar bölməsində trapesiya və onun orta xətti mövzusuna toxunacağıq. Oradakı həmin hissədəki 40-cı sualdan başlayacağıq. Öncəki suallara nəzər yetirmirəm, çünki düşünürəm ki, hər biriniz onu özünüz bacararsınız həll etməyi. Biz sonlara doğru, yəni 40-cı sualdan etibarən başlayacağıq həll etməyə. Deyir ki, bərabəryanlı trapesiyanın kör bucağının təpə nöqtəsindən çəkilmiş hündürlük. Deməli, kör bucaq təpəsindən hündürlük çəkilib. Gəlin, baxaq. Bərabəryanlı trapesiya çəkək. Öncə. Və kör bucaq təpəsindən hündürlük dediyinə görə biz bura kör bucaq təpəsi, buradan bir hündürlük çəkirik. Bu bərabər yanlı olduğuna görə belə bir işarələr qeyd edək. Bizə deyir ki, həmin bu hündürlük böyük oturacağı 8 və 13 cm-lik iki hissəyə bölür və bizdən trapesiyanın orta xəttinin uzunluğunu soruşur. Buradan ikinci bir hündürlüyü çəksək, bu bərabər yanlı trapesiya olduğuna görə bu tərəf 8 isə bu tərəfdə 8 olacaq və ümumilikdə bura 13 idisə, bura 8 isə deməli bura qalacaq 5 və həmin bu hissə ilə trapesiyanın kiçik oturacağı bir-birinə bərabərdir. Orta xəttinin soruşduğuna görə orta xətt oturacaqları cəminin yarısıdır, yəni 5 plus 21-in yarısı edəcək orta xəttin uzunluğu. Cavab edəcək 13 bu variantı. Növbəti 41-ci suala keçək. Düzbucaqlı ABCD trapesiyasında baxaq 41-ci suala. Düzbucaqlı ABCD trapesiyasında deməli trapesiya çəkək və bu düzbucaq olsun. Trapesiyasında ABCD-ni qeyd edək. AD paraleldir BC-yə və CD perpendikulyardır AD-yə. Deməli, biz CD-ni elə çəkməliyik ki, o AD-yə perpendikulyar yerləşsin. Perpendikulyarlıq sadəcə burada olduğuna görə, deməli, C bura, D bura, A bura olacaq, B isə bura qaldı. Və bizə deyir ki, AC 2 dənə CD-dir. Deməli, AC-ni istəyirsə, deməli, biz AC diaqonalını çəkməliyik. AC 2 dənə CD-dir. CD-ni verib, növbəti CD-ni verib ki, 2 cm. AC onda 2 dənə CD isə AC olacaq 4. Və BAC 15 dərəcədir. BAC bura 15 dərəcədir. Bizdən soruşur BC-ni, yəni buranı. Deməli, biz burada 2 və 4 görürük. Yəni, bu düzbucaqlı üç bucaqdır da artıq bu. Düzbucaqlı üç bucaqda nə zaman hipotenuzun yarısı olurdu digər katet? 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısıdır. Deməli, bura 30 dərəcədir. Buranı 30 dərəcə aldıq. Buradan bir hündürlüyümüzü çəkək. Dördün üstündən keçir ama. Buradan da hündürlüyü çəkdim. Ümumiyyətlə, hündürlüyü çəkməmişdən öncə tələsdim hündürlüyü, bu hündürlüyü çəkməyə. Burada biz düz bucaqlı üç bucaq gördük. Onda biz bu həmin o böyük düz bucaqlı üç bucaqda, yəni üç bucaq C, D, A-da görürükmü ki, 4, 2, onda biz D, A-nı tapa bilərik də. Deməli, D, A bərabər olacaq. Hipotenuzun kvadratı, yəni daha doğrusu başqa cür necə deyərik? Bura 30 dərəcədirsə, bura 60 dərəcədir. 60 dərəcəli bucaq qarşısındakı katet digər katetin kök 3 mislidir. Onda DA-nın özü bərabər olacaq. 2 kök 3-ə. DA-nı tapdıq. Burada ikinci bir hündürlüyü çəkdik. Burada bizdə yenidən düz bucaqlı 3 bucaq yaranır. Bura olur 45 dərəcə ümumilikdə. Onda bura 90, bura 45-dir. Burada avtomatik 45 qalır. Deməli, bu necə 3 bucaq yaranıb burada? Bərabər yanlı düz bucaqlı üç bucaq. Yəni, burada bir Y yazın. Onda üç bucaq B, Y, A
bərabər yanlı olur. Çünki 45-45 deməli burada BY də axı CD-yə bərabər ikisi də hündürlüyüdür də. Onda BY elə 2-dir. Onda elə YA da 2 olacaq. Çünki bərabər yanlıdır. Bizdən də CB-ni soruşur. CB elə DY-dir də. Onda biz DY-ni və yaxud da CB-ni tapmaq istəsək, DA-dan çıxaram YA-nı. DA da bizdə 2 kök 3-dür. Çıxaram 2-ni. Deməli, DY və yaxud da CB oldu. 2 kök 3 çıx 2. 2 növbəti ərzə xaricini çıxarsaq, kök 3 minus 1 olacaq. Cavab burada Y variantı. 42-ci suala keçid alaq. Perimetri 7 cm olan düzbucaqlı trapesiyanın köbucaq təpəsindən keçən diagonal. Deməli, yenidən biz düzbucaqlı trapesiya çəkəcəyik. Düzbucaqlı trapesiya çəkəyik. Perimetri 7-dir. Düzbucaqlı trapesiyanın kör bucaq təpəsindən keçən diagonalı. Kör bucağı buradır da. Buradan keçən diagonalı onu 2 bərabər yanlı çubucağa bölür. Gəlin, baxaq, onu diagonalını çəkək. Deməli, 2 bərabər yanlı çubucağa bölür. Həmin diagonalın uzunluğunu soruşur bizdən. Yəni, elə buranı istəyir. Bərabər yanlı, biraz şəkildə bərabər yanlı olduğu görünmür. Amma yenə də başqasını çəkmirəm, elə üstündə işləyək. Deməli, burada bərabər yanlı dediyinə görə, bura ümumiyyətlə 90 dərəcədir, burada 90-dır. Yəni, 90-dırsa bununla bu bərabər olmaz ki, yəni, 3 bucaqdır bu, cəmi 180 eləməlidir. Bura 90-dırsa, deməli, bu tərəfdən bu tərəf bərabər yanlıdır. Onda 45-45 olacaq buralar. Bura 45-dirsə, onda burada 45-dir, çünki 90-ıydı. Onda burada 45-dir. Deməli, düz bucaq istədiyi digər bərabər yanlıdır. Bərabər yanlı düz bucaq, üç bucaqlı buradır. Bu tərəfdə, bu tərəfə bərabərdir. Hərflərlə qeyd eləsək, biz nəsə bir nəticə əldə edəcəyik. Gəlin, qeyd eləyək. Bura bir A deyək. Burada bir A deyək. Və onda Pifagora görə A kvadratı plus A kvadratı eləyəcək bura. Bu isə nə qeyd eləyək buranda? Yazaq onda A kvadratı plus A kvadratı bərabərdir. X qeyd eləyək buranda X kvadratına. 2A kvadratı bərabərdir. X kvadratı onda X bərabərdir. A kök altda 2. Yəni, buranı artıq X qeyd eləməyək. A kök 2 yazaq elə bura. Bura A kök 2-dirsə, deməli, bu tərəfdə A kök 2-dir. Və yaxud da biz düz bucaqlı çubucaqda 45 dərəcəli bucaq, daha doğrusu düz bucaqlı çubucaqda hipotenuz katetlərin hər hansı birinin kök kimisinə bərabərdir. Eyni bu qaydada, o qaydanı burada tətbiq eləyək. Yəni, bura əgər A kök 2-dirsə, bunun kateti, onda hipotenuzu olacaq. A kök 2-nin kök kimisli eləyəcək elə 2A. Bu qədər. Perimetri verib 7. Okey. Qoyaq yerinə, yəni perimetri hər tərəfindən cəmidir. A plus A plus 2A plus A kök 2. A plus A plus 2A plus kök 2A bərabərdir 7. 4A üstə gəl. Kök 2A bərabərdir 7. Biz buradan A-nın mötərizə xaricini çıxartsaq və 7-ni bölsək, 7 bölünsün. 4 üstə gəl. Kök 6-da 2 olar. Qoşmasına vuraq buranı. Qoşmasına vursaq 4 çıxılsın kök 6-da 2. Burada da düz gedirik də yəqin ki 4 çıxılsın kök 6-da 2. Məxrəcimiz nə eləyəcək? 16 çıxılsın 2. 14. Sürətdə getdi 4 çıxılsın kök 6-da 2. Deməli cavabım elədi. 7 ilə 14 getdi 2, 1. 4 çıxılsın kök 6-da 2, bölünsün 2. Elə cavab görmədim. Yoxdur. Çünki, niyə görmədi? Çünki burada diagonal istəyir bizdən. Diagonal da A kök 2-dir axı. Deməli, aldığımız cavabı hələ bir kök 2-yə də vurmalıyıq. Vurulsun kök 6-da 2. Bərabərdir, yəni sürəti vurmaqdır. 4 kök 6-da 2 çıxılsın
2 böl 2. 2 də mötərizli xaricini çıxarsaq, alınar 2 kökü çıxılsın 1 böl 2. O da 2 ile getdi. Qaldı 2 kök 6, 2 çıxılsın 1. 2 kök 6, 2 çıxılsın 1. C variantı. Cavab C variantı oldu. Növbəti suala keçirilir. 43-cü sualda 43-cü sual 42-ci sualın əksidir. Yəni daha doğrusu tərsidir. 40 biz yazanda bərabər yanlıdan söhbət gedir. Düz bucaqlı trapesiyadan söhbət gedir. Çəkdik. Aha, yenə diaqonalı alıb. Aha, diaqonalını yenə verib. Aha, bu dəfə diaqonalını verib perimetrini istəyir. Okay. Diaqonal deyir, deməli bura düz bucaqdır. Onda yenə elə çəkmişəm ki, bunlar da bərabər yanlıdır. Bayaq ki, figurda elə 42-dəki eynidir. Bizə buranı verib ki, 2 kök 6, 2 çıxılsın 1 böl 8. Onda bura da elə olacaqdır. Çünki bərabər yanlıdır axı. 2 kök 2 çıx 1 böl 8. Aha, perimetrini tapmaq üçün mən deməli buranı bilməliyəm. Bir də bunları bilməliyəm. Bura x, x yazaq da. Burada bir y yazaq. Okay. Deməli, düz bucaqlı heç nə. Pifaqor teoremini tətbiq edəcək. X-ın kvadratı plus x-ın kvadratı bərabərdir buna, bunun kvadratına. Deməli, olacaq. X kvadratı plus x kvadratı bərabərdir. 2, 3, 6, 2, minus 1 böl 8-in kvadratı. Aha, 2x kvadratı bərabərdir. 2, 2, 3, 6, 2 çıx 1 böl 8-in valla kvadratı. Onda x-in kvadratı bərabərdir. Daha doğrusu, elə yazıq hala ki, 2 kök 6, 2 çıx 1 bağla kvadratı böl 64, 8 kvadratı 2 zaten. Bir de böl 2 vardı, yazın vur 2 bu şəkildə. Onda x-ı biz buradan tapsaq, kökün altına düşəcək. 2 kök 6, 2 çıx 1 bağla kvadratı böl 64 vur 2. Onda burada kvadratla kök gedəcək, qalacaq 2 kök 6, 2 çıx 1 böl 64-dən 8 çıxacaq, amma kök 6, 2 qalacaq. Deməli, biz x-ımızı tapdıq, x oldu, yəni bu tərəf oldu, bu, bu tərəfdə yenə eynidir də, onsuz da. Qaldı y-ı tapmaq, y-ı da eyni qayda ilə tapaq. Y-ın kvadratı bərabərdir. 2 kök 6, 2 minus 1 böl 8-in kvadratı, üstə gəl 2 kök 6, 2 minus 1 böl 8-in kvadratı bərabərdir. 64, yəni məxrəclər eyni olduğu kimi qaldı 64-də. 2 kök 6, sürətlər toplanır, böl 1-in kvadratı, üstə gəl 2 kök 6, 2 çıx 1 kvadratı. Bu da elə 2 dənə eləyəcək də. Onda y bərabərdir, y kökün altında. 2 dənə 2 kök 2 çıx 1 bağla kvadratı böl 64. Bununla nə çıxacaq? Bu kvadratla bu gedəcək. Qalacaq 2 kök 6 2 çıx 1. Bir də kök 6 2 kökün altında qalır. Böl 8. Bu da oldu y-ın cavabı. İndi aldığımız x-ları, 2 dənə x-ım var. X-ları və y-ı toplayaq. 2 kök 6 2 çıx 1. Böl 8 kök 6 2-dən 2 dənədir bizdə. Perimetrini istəyir axı. Ona görə elə bunu yazın. 2 vur olsun yazın. İstəgən y-da bir dənədir. Yəni biz bunu x, x. Bir dəqiqə. Biz bu tərəfi demədim. Bu tərəf bir də y-ın cavabı. Bu tərəfin cavabı eləyəcək. 2 kök 6, 2 cavabı deyəndə ki, yəni valda elə özü burası. Perimetrini istəyir çünki. Böl 8, bir də üstəgən aşağı y-ın cavabında onu tapdıq. 2 kök 6, 2 çıx 1, kök 6, 2 böl 8 bərabərdir. Birinci biraz sadələşdirək. 2 kök 6, 2-ni vuranda 2-yə 4 kök 6, 2 çıxılsın 2, üstə gəl, özür istəyirəm, 8 kök 6, 2, üstə gəl, 2 kök 6, 2 çıx 1 böl 8, üstə gəl, buranı da vursaq içəriyə, olacaq 4 çıxılsın kök 6, 2 böl 8. Aha.
tarafa keçək. Deməli, indi bunları əköb tapsaq, əköbümü 8 kök 2 olacaq. 8 kök 2. 8 kök 2-ni elə özünə böləndə elə özü qalacaq. 4 kök 2 çıxılsın 2 üstə gəl. 8 kök 2-ni 8-ə böləndə kök 2 düşür. Kök 2-ni vuracağam. 2 kök 2 çıxılsın 1-ə. Bir də üstə gəl. 8 kök 2-ni yenidən 8-ə bölsək yenə də kök 2 düşür. Və onda mən kök 2-ni vuracağam. 4 çıxılsın kök 2-yə. Bərabərdir. Biraz da sadələşdirək. 4 kök 2 çıxılsın 2 üstə gəl. Buranı sadələşdirsək yeri 2-ni 2-yə vuranda 4 çıxılsın kök 2. Üstə gəl 4 kök 2 çıx 2. Məxrəcdə isə 8 kök 2 bərabərdir. Nələr qalar baxaq. 4 kök 2 çıx 3, yəni çıx kök 2, 3 kök 2 üstə gəl 4 kök 2 cavab verir 7 kök 2. Mənfi 2, müsbət 4, mənfi 2 bunlar hamısı 0. Məxrəcdə 8 kök 2. Cavab oldu 8-də 7 var. Oldu D variantı cavabımız. Növbəti 44-cü sualı keçək. Oturacaqları 10 və 26 olan bərabər yanlı trapeziya 44. Bərabər yanlı trapeziya. Oturacaqları 10 və 26-dır. Və bu deyir diagonal. Yəni diagonal yan tərəfə perpendikulyardır. Aha. Bərabər yanlıdır xx yazdım. Trapeziyanın iti bucağının tangensini istəyir. İti bucaq bunu götürəydi. Buranın alfanı istəyir. Tangensini istəyir. Yəni tangens alfanı istəyir bizdən. Tangens alfa bərabərdir sol. Bərabər yanlı olduğunda, yəni çox zaman ümumiyyətlə bərabər yanlı trapeziyada yəni hündürlükləri çəkmək demək olar ki, çox misallarda bizim köməyimizə çatır ki, hündürlüklərini çəkək. Bura 10-dur, onda bura da 10-dur. Deməli, onda digər tərəflərə qalır nə? 8, 26-dan 16, 8, 8. Aha. Biz bəs tangens alfa nəyin nəyə nisbətdir? Tangens alfa qarşıdakı tangens alfa hipotenuzun bitişik katetə nisbətidir. Aha. Onda biz buranı tapmalıyıq da. Bura bir haş yazaq hündürlüyə. Hə, düz bucaqlı, üç bucaqlı da hündürlüyün bir dənə xassəsi var idi. Haşın kvadratı bərabərdir o bölündüyü tərəflərin, heç bu hündürlüyü çəkməyimizə ehtiyac olmadı, bölündüyü tərəflərin, yəni buranın bura hasilinə. Burada 18-dir, burada 8-dir. 18-i 8-ə vuranda 444. Onda haş bərabər olacaq 12-yə. Biz artıq haşı tapandan sonra artıq bildikdə haşın 8-ə nisbətdir. O da bərabərdir deməli. 12-nin 8-ə nisbəti. 4-ə ixtisar etsək. 2, 3. Yəni 2-də 3. Cavab oldu səhv. Növbəti 45-ci sualı keçək. Deyir ki, kiçik oturacağı B-si olan bərabər yanlı trapeziyadan yenidən söhbət gedir. Kiçik oturacağı B-si bərabər yanlı trapeziyadan söhbət gedir. Buraya yazıq B-si. Digər tərəf isə adi olacaq. B-si 4-dür. Bərabər yanlı trapeziyanın iti bucağın AM təm böləni, aha, AM təm böləni SM və MD parçalarına bölür yan tərəfi. Deməli, buradan bir parçaya bölür A-dan çəkilən təm bölən. Və o 3-ün 7-yədir. Onda belə deyilir, bura onda belə düşər yəqin ki. Bura M qeyd eləyək. Təm bölən çəkək. Bura oldu 3, bura oldu 7. Bu, deməli, bura tərəf oldu 10-da. 10-da bərabər yanlı olduğuna görə burada 10-dur. Təm böləndir, qeyd edək. Alfa, alfa. Bərabər yanlı olduğuna görə bura 2 alfan yazıq. Daha sonra bizim böyük oturacağını istəyir, yəni buranı istəyir. Nə edək? Belə bir paralel bir düz xətt çəkək. Bu onda 3-dür də.
Orta xətt çəksəm. Hə, ümumiyyətlə orta xətt çəkək elə burdan. Belə bir şey. Aha. Orta xətt çəksək, orta xətt burası 10 idi axı. 10 deməli 5 5 bölür də. Onda bura 5-dirsə, burada 5 olmalıdır. Bura qalır 2-si. Bura 2-dirsə, onda burada 2. Deməli onda burada 5-dir. Yəni orta xətt 10 bölür də. Eynidir. Aha. Daha sonra burada daxili 2 paralel düz xətt, üçüncü düz xətlə kəsişir. Burada bura alfadırsa avtomatik burada alfadır. Yəni burada alfadır. Ha, bura 5-dirsə onda burada 5-dir. Başqa biz nə görürük? Bura 2 alfadırsə burada 2 alfadır. Yəqin ki görünür. Bura alfadırsə burada alfadır. Aha. Bizdə deməli balaca bir üçbucaq yaranıb və böyük üçbucaq yaranıb. Biz onda mütənasiblikdən, yəni oxşarlıqdan istifadə edib quraq nisbətlərimizi yazaq. Alfanın qarşısında duran 2, böyük alfanın qarşısında duran isə 7-dir. Bir də deyirəm, bu balaca alfanın qarşısında duran tərəfin balaca üçbucaqda böyük üçbucaqda həmin alfanın qarşısında duran tərəfə nisbəti, yəni belə oldu. 2-nin 7-yə nisbəti bərabərdir. Bura 2 alfanın qarşısı ehtiyac yoxdur. Deməli, aha, bura olacaq da. Yəni bunun qarşısında duranın, bunun qarşısında duranın nisbəti. Onda bu burası nə deyək, bura nisbətləri bərabər olduğuna görə bura 2k olacaq, bura 7k olacaq da. Düzdürmü? Yəni deyəcək ki, 2k-nın 7k nisbətinə bərabərdir. Okay, yəni biz buranın 7k olduğunu, buranın isə 2k olduğunu qeyd etdik. Daha sonra aha, bizdə o orta xətt bəllidir. Yəni k-nı tapmaq tələb olunur bizdən sadəcə. Deməli orta xətt nədir? Orta xətt 5 plus 2k. Orta xətt oturacaqların cəminin yarısıdır da. Deməli 5 plus 2k bərabərdir. Oturacaqlarım 4 üstə gəl 7k böl 2 çarpı şəkildə vursaq 10 plus 4k bərabərdir 4 plus 7k 3k bərabərdir 16 onda k bərabər oldu 2 ilə. K-nı qatdıq 2 bizdən ADN yəni oturacağı istəyir 7 vur 2 olacaq 14. Deməli böyük oturacağım oldu 14 cavab oldu B variantı. 46-cı suala keçək. ABCD trapesiyasının CD yan tərəfin M orta nöqtəsindən AB tərəfinə çəkilən. Deməli 46-cı sual. ABCD trapesiyasını çəkək. Bərabər yanlı falan demir. Okay. Bərabər yanlı demədi. Aha. B, C, D. ABCD trapesiyasının CD yan tərəfinin, CD-nin yan tərəfinin M orta nöqtəsi. Deməli M orta nöqtədir. Burada qeyd edeyim. M orta nöqtəsindən AB tərəfinə çəkilən MB perpendikulyar. Deməli AB tərəfindən BF deməli perpendikulyar çəkilib. Aha, şəkildə biraz əyim çəkim. Heç perpendikulyar görünmür amma nəyisə olsun bura perpendikulyar. Yəni belə bir şey. Aha, perpendikulyar çəkilib. Deyir ki, həmin perpendikulyarın uzunluğu 6-dır. Sonra AB verib bizə 9. Daha sonra CD-ni verib 8. Hə, CD 8-dir. Onda mən bura 4 4 yazım da. Onda elə buradan tez bir dənə çəkim orta xətti. Orta xətti, onda bura 4,5, burada 4,5. Aha. Daha sonra biz buranı tapsaq. Mən niyə perpendikulyarlıq burada qeyd etmədim? Burada. Aha, burada 90 dərəcəli üçbucaq yaranıb. Pifaqor 6-nın kvadratı, üstə gəl 4,5-in kvadratı.
beraberdir x'in kvadratına. Yani x'in kvadratı beraberdir 4.5'in kvadratı plus 6'nın kvadratı. 4.5'in kvadratını kenarda tapaq. Elədi cavab 20 tam %25 plus 36, o da bərabərdir 56 tam %25. 56 tam %25 nəyin kvadratıdır? 25-sə 7 tam 15-in. 56-sə 7 tam 15-in olacaq. Deməli x-im oldu 7 tam 15. Biz buna A yazaq, bura bir B yazaq. Onda mən buradan tapa bilərəm də A plus B bölü 2 bərabərdir 7.5. Onda A plus B bərabərdir 7.5 2-yə vuranda 15. Aha, bizdən də trapeziyanın perimetrini istəyir. Deməli P bərabərdir. Bura 10-su da bəllidir 9, bura 8. 9 plus 8 plus A plus B-nin də cəmini indi tapdıq 15. 17 plus 15 cavab elədi 32. Yəni D variantı. 47-ci sual keçəyəm. ABCD trapeziyasının AD bölü oturacağından A tepesinden qaldırılmış perpendikulyar CD tərəfinin uzantısını kadro kəsir. Deməli biraz çəkdiyiniz fərqli olacaq. Ona görə mən çəkdiyi biraz aşağıdan çəkəcəm. 47-ci sual. Deməli ABCD trapeziyasını çəkək. ABCD trapeziyasının ABCD trapeziyasının AD böyük oturacağının A təpəsindən qaldırılmış perpendikulyar qaldıraq. Qaldırdım. CD tərəfinin uzantısını, CD deməli uzanır, gedib ona çatıb və K-da kəsişib. Belə bir şey. Yəni belə bir şey ki, bu K. Deyir ki, AK 10-dur. AK 10-dur, bura 10-dur. KAB, KAB, yəni bura 30 dərəcədir. Ümumiyyətlə, bu perpendikulyar qaldıqsa, deməli, bura 90-dır da, onda bura qalır 60 dərəcəsi. Okey. AKD 45-dir. AKD, aha, buranı verib 45. Hə, onda bura 90 idi, axı, onda burada 45 qalacaq da, dayı. Sonra bizə nə deyir? Trapeziyan hündürlüyü. Hə, bu trapeziyan hündürlüyü deyir ki, bura hündürlüyü çəkdim. 2 kök altda 3-dür. Aha, kiçik oturacağını soruşur, həməndən B-sini istəyir, buranı x. Ümumiyyətlə, biz burada 60-dırsa, bura 30 olacaq. Daha sonra, onu da biz buradan eləyə bilərik də, 30 dərəcə buzaq qarşısındakı KT tipetonuzun yarısıdır deyək. 2x-ın kvadratı bərabərdir, bu kvadratı, üstə gəl bunun kvadratı, yəni 4x kvadratı bərabərdir, x kvadratı plus 2 kök 3-ün kvadratı eləyəcək 12. 3x kvadratı bərabərdir 12, x-ın kvadratı 4, onda x bərabər oldu 2. Yəni, biz onu da buranı tapmış olduq. Bura 2-dir, bura 2-dir, burada 4 olacaq. Daha sonra, biz bu böyük bucaq var ya, burada biz nə görürük? 90 görürük, 45-45 görürük. Bu deməkdir ki, şəkildə şəkildən oxşamasa da görürük ki, AK AD-yə bərabərdir. Yəni, çünki düz bucaqlı 3 bucaqda 45-45-dirsə KT-lər deməli bərabərdir. Onda bura 10-dursa, bura da 10-dur. Ümumi. AD 10-dur. Bizdən, buradan da bir dənə hündürlüyü çəkək. 90. Bu hündürlüklər bərabərdir. Burada, yəni bura 2 kök 3-dür. Bura ümumiyyətlə 90-dırsa, burada 45 olacaq. 45-45. Bura 2 kök 3-ü idi. Bundan eynidir. Bizdə, aha. Onda 45-45-dirsa, burada 2 kök 3-dür. Aha, biz artıq buranı tapmış olsaq, elə bu hissə, elə bu hissədir də. Onda nə inəyəcəm? Ondan çıxacam 2
plus 2 kök 3'ü. Yani niye elədim ki? Elə 10 çıxılsın, 2 çıxılsın, 2 kök 3. Eləyəcək 8 çıxılsın, 2 kök 6'da 3. Deməli bu hissəni tapdım. O da elə BC idi. Deməli BC elə bu tərəfdir. Şimdi sen BC'ni istiyorsan. Elə cavab da oldu A variantı. 48-ci sual. ABCD düzbucaqlı trapesiyasının şəkli özü verir. Trapesiyasında BAD 90 dərəcədir. Görüyoruz da. Yani düzbucaqlıdır. BC 32'dir. AC BD'ye perpendikulyardır. AC, aha, deməli burada diagonallar çekilib. Onlar birbirinə perpendikulyardır. Perpendikulyardır. Bura, bura perpendikulyardır. Bura perpendikulyardır. Belə deyək də. Perpendikulyardır. AC'nin BD'ye nisbəti 4'ün 5'ədir. AC'nin BD'ye nisbəti 4'ün 5'ədir. Bu deməkdir ki, AC bərabərdir 4K və BD bərabərdir 5K. Aha. Bizdən nə istəyir? Bizdən AD'ni istəyir, yəni buranı istəyir bizdən. Nə edək? Əslində o perpendikulyarlıq çəkilib. Biz belə deyək də, biz AC diagonalını bu tərəfə belə deyək sürüşdürək. Yəni paralellik çəkək. Sanki AC çəkirmiş kimi. Bax belə. Paralel çəkdim. Bu deməkdir ki, və bura 90-sa artıq deməli avtomatik burada 90 oldu. Aha. 32-sə burada 32-dir. Aha. Biz AC'ni qeyd elədik 4K. BD'ni qeyd elədik, buranı qeyd elədik 5K. Aha. 4K, 5K. Daha sonra nə qeyd eləyə bilərik? Bizdə düzbucaqlı üçbucaq gördük də burada yaranıb düzdür. Belə bir qayda var idi ki, orada katetlərin kvadratlarının nisbəti həmin o hipotenuzun bölündüyü tərəflərin nisbətinə bərabərdir. Yəni necə? 4K böl 5K kvadratı da bərabərdir. Bu tərəfin, həmin bu hipotenuz daxil, bu tərəfin, yəni 32-nin AD-yə nisbətinə bölündüyü tərəfin. Çünki buradan hündürlüyü çəkilib. Hündürlüyü də o qayda var idi. AD-yə nisbətinə. Buradan biz AD-ni tapmış olaraq. Kalanos da gedir. Ehtiyac yoxdur kvadratı yüksəldək. 16 bölü 25 bərabərdir. 32 bölü AD. Onda AD bərabərdir. 32 vur 25 bölü 16. Getdi. Cavab oldu 50. Deməli AD-miz oldu 50. Bizdən də AD-ni istəyirdi. Cavab Y variantı oldu. Növbəti 49-cu sualda ABCD. Artıq açıq suallara keçirik. Açıq suallar ilə qapalı sualların açıq variantıdır. Yəni variantsız formasıdır belə deyək. Deyir ki, ABCD düzbucaqlısına düzbucaqlı trapeziyasına BC 5-dir, AD 7-dir. D-ni də verib 45. Biz elə burada C-dən şəkildə elə göstərim. Biz burada C-dən bir dənə hündürlüyü çəksək. Hündürlüyü çəksək. BC 5-dirsə burada 5-dir. Buranda 2 qalacaq da. 45-dirsə bu hündürlüyü çəkmiş olur axı. Bura 90-dirsə burası da 45 olacaq. 45-45. Burada 2 tapdıqsa deməli elə çəkdiyimiz o hündürlüyü də elə 2-dir. Hündürlüyü 2-dirsə elə AB-ni soruşur. O da elə 2 olacaq. 50-ci sualda elədi. 51-ci sualdan işləmişik. Orta xət verib, yan tərəfləri verib. Orta xət oturacaqların cəminin yarısıdır da. Deməli, oturacaqları A, B yazsa, A plus B bölü 2 bərabərdə 6 olar. Onda A plus B-nin cavabı 12 eləyəcək. Oturacaqlarının cəmi 12-dir. Yan tərəflərdə 8-8-dir. Bərabər yanlı olduğuna görə 12 plus 8 plus 8 cavab eləyəcək 28 perimetrini istəyir. 52 də eyni qaydadır. 53 ABCD trapesiyasında BC-ni verib 2, AD-ni verib 5. Bura onda 2 olacaq, bura 3 olacaq. CDA
SK perpendikulardır. SK'nı tapmamız. SK yani 45 ise burada 300, elə burada 3 olacaq da. Elə eyni 49-cu 50-ci sual kimi də 54-də eyni qaydadır. 55-ci suala biz baxaq. 55-ci suala baxaq. Deməli ABCD bərabər yanlı trapesiyası verilir. ABCD bərabər yanlı trapesiyası verilib və diaqonallar çəkilib. AC və BD diaqonalı onların kəsişmə nöqtəsidir o. BAC 50-dir. BAC bura 50-dir. ACD. ACD bura isə 70-dir. Bizə soruşur ki COD-ni tap. Buranın ikisi istəyir bizə. Okey. Nə görək? Ümumiyyətlə paralel 2 heç görmür ki şəkil. Ha. 2 paralel disqət, 3-cü disqətli kəsişdikdə bura alfa qeyd eləyirsə, burada alfadır. Düzdürmü? Və trapesiyada qarşı bucaqların cəmi 180-dir də 50 plus alfa plus 70 plus alfa bərabərdir 180. Onda 2 alfa bərabərdir 180 minus 120. Alfa bərabərdir 60 bölü 2. Onda alfa bərabər oldu 30-a. Deməli biz buranı tapdıq 30. Burada onda 30-dur. Başqa bura 80-dir də. Aha. Bərabər yanı trapeziyada. Ha, deməli 80, burada onda 80-dir. Buranda 100 qalacaq. 100. Aha. 100. İhtiyac var yazmaq. Olsun. Okey, 100 olsun. Yəni bu hamısı bir yerdə 100-dür. Aha, daha sonra nə qeyd eləyək? Burada yəni bura 30-sa, bura 30 olacaq da onsuz. Daha sonra şimdi bura 30-dur, bura 30-dur, buranı taparam mən. 60, 120. Onda və yaxud da üç bucağın, üç bucaqda xarici bucaq, özünə qonşu olmayan iki daxili bucağın cəmi ilə bərabər, deməli bura oldu 60 dərəcə. 56-cı sual da eyni bundandır. Biz keçək növbəti suala. Növbəti 57-ci suala keçək. 57-ci sualda deyir ki, sahə verib bizə. Aha, sahə verib. Narahat oldum. Aha, sahə verib. 57. Yan tərəfi 6-dır. Yan tərəfi ilə böyük oturacaq. Yazıq da. Bərabər yanlı da. Aha, bərabər yanlı trapesiyada. Bərabər yanlı trapesiyanın yan tərəfi 6-dır. Yan tərəfi 6-dır. Sahəsi 12-dir. Yəni S bərabərdir. 12 kök altda 10-dur. Deyir ki, yan tərəfi ilə böyük oturacağı arasındakı bucaq, yəni buranı istəyir. Buranı deyir də, bura deyir 30 dərəcədir. Arasındakı bucaq bərabərin trapesiyanın diaqonalı istəyir. Bizim diaqonalı istəyir. Yəni bizdən buranı istəyir. Qeyd eləyək də BD. AC qeyd elədik. 30 dərəcədir. Biz buradan dedik ki, bərabər yanlı da o hündürlükləri çəkmək bəzən çox işimizə yarayır. Bura 90-cı, bura 60-dır. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı, yəni 3 olacaq. 60 dərəcə isə o həmin 3 kök 3 olacaq. Bərabər yanlı olduğuna görə eyni, buna da aiddir o qayda. 3 kök 3. Bura x qeyd eləsək, burada x-dir. Aha. Sahə verdiyinə görə biz elə trapesiyanın sahə düsturundan istifadə edirik yazıq da. Olacaq sahənin, yəni oturacaqları cəminin yarısının, yəni belə deyək, orta xəttin hündürlüyə hasili edir sahəsi. Yəni orta xəttin məndə orta xəttini tapmaq üçün x üstə gəl x plus x plus 3 kök 3 plus 3 kök 3 böl 2 vurulsun hündürlük bərabər 12 kök altda 10-a 2x plus 6 kök 3 kök altda 3 bərabərdir 12 kök altda 10 vur 2 böl 3 buradan gedər 4 kök altda 8 kök altda 10 2x bərabərdir
2 dəfə 4-ün 8, kök altda 10, çıx 6, kök altda 3, x bərabərdir 8, kök altda 10, 6, kök altda 3-ü 2-yə bölək və hər tərəfdən 2 vurğun çıxartsam 4 kök altda 10 çıxılsın 3 kök altda 3 böl 2 getdi. Deməli x bərabər oldu 4 kök altda 10 çıxılsın 3 kök altda 3-ə. Sadəcə x buna bərabərdir. Va bura. Yazım. 4 kök altda 10 çıxılsın 3 kök altda 3-ə bərabərdir. Onda bura elədi də. Bizdən diaqonal istəyir. Biz x-ı tapdıq da buranı. Ha, biz burada Pifaqoru görürük yəqin ki. Bura bir m yazın. Pifaqor B, M, D üçbucağına baxırıq. Pifaqor 3-ün kvadratı üstəgəl buranın kvadratı bərabərdir. Artıq x-ı tapdığımıza görə x-ı silirəm. Bura bir x deyirəm. X-ın kvadratına. Yəni 3-ün kvadratı 9 üstəgəl 9 üstəgəl 4 kök altta 10 çıx 3 kök altta 3 üstə gəl 3 kök altta 3-ün kvadratı. Niyə belə yazdım? Yəni buranın əslində yazdım onu da bunları gedirdik. 4 kök altta 10 həm buranın hamısı 4 kök altta 10 çıxılsın 3 kök altta 10 üstə gəl burada bu hissəsi. Bərabərdir x-ın kvadratına 9 üstə gəl getdi 4 kök altta 10-un kvadratı 4-ün kvadratı 16 vur 10, 160 bərabərdir x-ın kvadratı, onda x bərabər olacaq 13-ə. Növbəti 58-ci sual eyni, 52-ci. Biz keçir 59-cu suala. 59. Deməli, bizə verib fiqur. A, B, C, D. Alfa, burası 2 alfadır. Bu şəkildə verilib. Aha, deyir ABCD trapesiyasında BAD alfadır, BCD 2 alfadır, BC 5-dir, CD 7-dir. Bizdən istəyir AD-ni, yəni buranı istəyir bizdən. Nəyə? Bayaq belə bir məsələ, belə tip məsələ elədir, amma biraz. Yəni biz buradan AB-yə paralel bir dənə belə xətt çəkək. Çəkdik. Bu AB-yə paraleldirsə, bu həmin nə deyək buna, CM deyək də. Paraleldirsə, deməli burada paralelogram yaranmışsa, bura 5-dirsə, burada 5 olacaq. Daha sonra, bu paralel çəkmişiksə, bura daxili bir tərəfli bucaqlar yaranır da, deməli, daha doğrusu uyğun bucaqlar, deməli, burada alfadır. Burada da BC ilə AM, AD paraleldirsə, orada CM düz xətti çəkilirsə, daxili çarpaz bucaqlar yaranır, onda burada alfadır. Və artıq bura alfası, 2 alfası, deməli buranın özü də alfadır. Deməli, bu deməkdir ki, burada bərabər yanlı 3 bucaq yaranıb. Alfa, alfa. Bura 7-ci, bura da 7-dir. Onda bizdən AD-ni soruşursa, cavab olacaq 12. Eyni 60-cı sual bu qayda ilə həll olunacaq. 61-ci suala keçək. Bərabər yanlı trapesiyanın diaqonalı. 61. Bərabər yanlı trapesiya çəkək. Diaqonalı iki bucağını tənbiləndir. Aha, diaqonalı çəkək. İki bucaqdan deməli çıxıb. İki bucaqdan çəkdik diaqonalımızı. Aha, deyir tənbiləndi. Onda bura alfadırsa, bura da alfadır. Dərhal qeyd edirəm. Bura da alfadır. Çünki iki paralel çıxıb, üçün çıxıbı kəsişib də. Aha, daha sonra nə deyir? Yan tərəfə perpendikulyardır. Hə, bura perpendikulyardır deyir. Aha. Bir də bərabər yanlı olduğuna görə, yəni bu tərəf tərəfə bərabərdir. A deyək, A deyək. Burada onda olacaq 2 alfa. Daha sonra, onda alfa alfa adısa, deməli bu bərabər yanlı üç bucaq yanı. Burada A-dır. Yəni bərabər yanlı olduğuna görə. Bucaqları tapaq. Verib də, onsuz da alfa üstə gəl 2 alfa. Eləməlidir 90, çünki burada 90 dərəcə. Onda alfa bərabərdir 30 dərəcə. Deməli, bura 30-dur. Bura olacaq 60. Və düz bucaqlı üç bucaqda 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdırsa, deməli, bura olacaq 2A. Hə, perimetrin verib də 15 kök 3-dür. Onda yazım bunların cəmi. A, A, A və 2A. 3A, 5A. Elədir 5A, P. Bərabərdir 5A.
O da verib 15 kök altta 3. Onda A bərabərdə 15 kök altta 3'ü böləndə 5'ə cavab edəcək 3 kök altta 3. Deməli biz də A 3 kök altta 3 elədim. Onda bura bərabər olacaq 6 kök altta 3'ə. Yox ilə gedək də o birisi qayda ilə düz bucaqda 3 bucaqda 60 dərəcəli bucaq qarşısındakı katet digər katetin kök 3 mislidir. Yəni 3 kök 3'ün kök 3 mislidir. O da cavab eləyəcək 3 vur 3 9. Deməli diaqonalımız oldu 9. Eyni 62-ci sual bunun kimidir. 63-cü suala keçək. Trapesiyanın diaqonalları onun böyük oturacağını küçük bucaqlarını yarı bölür. 63. Trapesiya çəkək. Diaqonalları diaqonalları bitik, yəni böyük oturacağı bitik bucaqları yarı bölür. Deməli bura alfadırsa, bura da alfadır. Bura betdədirsə, bura da betdədir. Deməli bura alfadırsa, onda iki paralel xətt deməli bura da alfadır. Bura betdədirsa, eyni zamanda bura da betdədir. Bu iki paralel xətt üçüncü xətə kəsişdikdə alınan bucaqlardır. Daxili çarpaz bucaqlar bir-birinə bərabərdir. Trapesiyanın oturacaqları fərqi 10'dur. Bura bir A yazaq. Bura alfa alfa atsın da burada A'dır. Bura betta betta atsın da burada A'dır. Oturacaqları fərqi. Burada bir B yazaq. Yəni belə deyək ki onda B çıxılsın A bərabərdir 10. Buradan B'ni tapsam 10 plus A olar. Deməli mən B'nin yerine elə 10 üstəgəl A yazdım. Bizə nə sonra deyir? Perimetrin verib ki 50. P bərabərdir 50'ye. Onda yazaram A, A, A və 10 üstəgəl A. Eləyəcək 3A, 3A, bu da A, 4A, plus 10, bərabərdir 50. Onda A bərabər oldu 10'a. 50'dən 10, 40, 4'ə bölsəm 10. Deməli A 10'dur. Onun böyük oturacağını istəyir. Onda 10 plus 10, böyük oturacaq oldu 20. Növbəti 64-cü sual eyni 63 kimidir. Biz keçək 65-ci suala. Düz bucaqlı ABCD trapesiyasında, deməli bir düz bucaqlı ABCD trapesiyası çəkək. Şəkil verilib kitabda. Düz bucaq. Deyir ki, diaqonalları qarşılıqlı perpendikulyardır. Deməli, qarşılıqlı perpendikulyardır. AB, qeyd edeyim hərflərini. A, B, D, S. AB bizə verib 18. AD isə 12-dir. Bura 12-dir. DC parçasının uzunluğunu istəyir. Yəni buranı istəyir, X istəyir. Nə deyir burada? Perpendikulyarlıq, diaqonalları perpendikulyar olan bu trapeziya haqqında biz öncəki çalışmalarda, testlərdə işlədik. Paralel köçürmədən istifadə etdik yadınızdadırsa. Burada da onu tətbiq edək. Yəqin ki, burada da o alınar. AC-yə paralel düz xətt keçirdək. Və burada deməli paralel köçürdüyümüz üçün bu hissə, bu hissəyə AC hissəsinə bərabər olacaq. Deməli bura X-dirsə, onda burada X olacaq. 90 dərəcə bura olarsa, burada 90 dərəcədir. Deməli burada düz bucaqla üç bucaqda hündürlük haqqında teoremə əsasən yaza bilərik. H kvadrata bərabərdir x vurulsun 18-ə. H bizdə 12-dir. 12-nin kvadrata bərabərdir x vurulsun 18. 144 bərabərdir x vur 18 və x bərabər oldu 8-ə. Deməli biz elə x-i tapmış olduq. DC oldu 8. 66-cı sual eyni bunun kimidir? Biz keçək növbəti sualımıza. Növbəti sualımız 67-ci sual. O da diaqonallara qarşılıqlı perpendikulyardırsa. Yəqin ki, bu metoddan orada da istifadə edəsək cavab ala bilərik. 67-ci sual. Düz bucaqlı trapesiyadan söhbət gedir. Aha, düz bucaqlı trapesiyanın belə bir şəkil. Yenə diaqonallara qarşılıqlı perpendikulyardır. Bu hissə. Bizə deyir ki, oturacaqları 27 və 3-dür. Hündürlüyünü istəyir, buranı istəyir bizdən. Hündürlüyünü istəyir. Bəli, paralel köçürmədən istifadə edib, mən bu tərəfə yenə paralel bir düz xətt
çekeyim. Ve onda bu hissə 3 olacaq. Çünki bu hissə bu hissəyə bərabərdir. Onda yaza bilərəm. Bu da düz bucaqlı olur. Çünki bura 90 dərəcəsi, burada 90'dır. Deməli, H kvadratı bərabərdir. 3 vurulsun 27. Onda H kvadratı bərabərdir 81. H bərabər oldu 9'a. Eyni sual 68 isə bunun kimidir. Biz növbəti suala keçək. 69-cu sualda bizə deyir ki, diaqonalı 26 olan hündürlüyü 10 olan, kiçik oturacağı 13 olan. Bərabər yanlı trapesiyadan söhbət gedir. Bərabər yanlı trapesiyada oturacağı bitişik bucaqlar bir-birinə bərabərdir. Bura alfadırsa, burada alfadır. Diaqonalı 26'dır. Diaqonalı çəkək. Bura 26'dır. Hündürlüyü 10'dur. Belə bir xətt çəkək 10. Burada deməli düz bucaqlı üç bucaq yaranır və biz buranı tapa bilərik. Sonra bizə nə məlumat verib? Kiçik oturacağı 13'dür. Biz buranı tapaq. Bu hissəni. X-ı. X'ın kvadratı bərabərdir 26'nın kvadratı çıxılsın 10'un kvadratına. X'ın kvadratı bərabər olacaq 26 çıx 10 16 26 üstə gəl 10 36. Onda X bərabər olacaq 4. Bundan isə 9 çıxacaq. 6 çıxacaq. Cavab olacaq 24. Deməli bura uzunluğu 24'dür. Buranın ümumi uzunluğu, yəni burdan bura qədər uzunluq 24'dür. Biz buradan növbəti hündürlüyümüzü çəkək və bildik ki, bərabər yanlı da həmin o çəkdiyimiz hündürlüklər arasında qalan o həmin hissələr eynidir. Yəni, bura 13'dürsə, bura da 13'dür. Onda bura 24'dürsə, bura qalır 11. Və bərabər yanlı da bu hissə, bu hissəyə bərabər olduğuna görə burada 11'dir. Deməli, böyük oturacağımız 11 plus 24. Yəni, cavab ilə də 35. 70-ci suala baxaq. Şəkli çəkək. A, B, C, D. Bu diaqonal perpendikulyardır yan tərəfə. Buradan hündürlüyü çəkilib. 8. Alfa, tangensi. Bir hündürlüyü 8 olan iki bucağının tangensi 2 olan bərabər yanlı bərabər yanlıdır. Bərabər yanlı trapesiyanın diaqonalı yan tərəfə perpendikulyardır. Trapesiyanın böyük oturacağını istəyir bizdən. Və tangens alfanı verib. Tangens alfa bilirik ki, qarşıdakı tərəfin bitişik tərəfi olan nisbətdir. Yəni bura bir biz x yazsaq tangens alfa bərabərdir 8'in x-a nisbətdir. Tangens alfanda bizə verib 2. Deməli 2 bərabərdir 8 bölünsün x. Onda buradan alırıq ki x bərabərdir 4'ə. Deməli buranı tapdıq 4. Bərabər yanlı olduğuna görə biz tez dərhal digər hündürlüyümüzü çəkək. Burada 4'dür. Aha. Bizdən böyük oturacaq istəyirdi. Buranı bilmirik. X yazıram. Artıq bu x-i buradan ləğv elədim. Çünki 4 tapdıq. Yəni bir dənə x-ın buradır. Burada düz bucaqlı 3 bucaq görürük və düz bucaqlı 3 bucaqda o həmin hündürlüyü olan düzdür. H kvadratı bərabərdir. M vur N. Bölündüyü hissələrin hasili, yəni hündürlüklə bölündüyü hissələrin hasili. Onda 8'in kvadratı bərabərdir. 4 üstə gəl 2 vurulsun 4'ə. 8'in kvadratı bərabərdir. 4 plus 2 vur 4. Onda buradan həll eləsək 4 plus x bərabərdir 64'ü bölərəm 4'ə. 64 böl 4. 4 plus x bərabərdir 16. X bərabər oldu 12'ye. Bizdən böyük oturacağı istədiyinə görə yazırıq 4 plus 12 plus 4. Cavab elədim 20. Növbəti 71-ci sual eyni bunun kimidir. Onu özünüz işləyəcəksiniz. Biz növbəti suala keçək. 72-ci sual eyni 70 və 71-in əksidir. Ona görə yenə də yazaq. Oturacaqları verib bizə. Oturacaqları verib 12 və 20. Bərabər yanlıdır. C
Diagonalı yan tərəfə yenidən perpendikulyardır. Bayaqki şəkil kimi. Perpendikulyardır və bizə trapeziyan iti bucağının tangensini istəyir. Yəni iti bucağı bu hissə sayaq. Alfanı istəyir. Tangens alfanın bərabərdir sol. Tangens alfa bilirik ki, bayaq dediyimiz kimi, onda buradan bir hündürlük çəkək. Tangens alfa, bu elə hündürlük H yazımda buna. Buna da X yazaq. Deməli, tangens alfa bərabərdir H-ın X-a nisbətinə. İndi bizə lazımdır ki, mən bunları bilim. Buradan yenidən belə bir şey çəksək. Aha, burada X yazaq. Bura 12-dir. Düzdür. Və bunların 3-ünün cəmi 20-dir də. Onda biz buradan dərhal X-ı tapa bilərik. 2 dənə X plus 12 bərabərdir 20. 2X bərabərdir 8 və X-ı tapdıq 4. Aha, bura aydın oldu. 4-dür bura. Qeyd edirəm. 4. Aha. Daha sonra yenidən düz bucaqlı üst bucaqdakı o hündürlüyün tapılma düsturuna görə H kvadratı bərabərdir. Bu hissə vurulsun bu hissə. Yəni H kvadratı bərabərdir. 4 plus 12. 16 vurulsun. 4. Onda H kvadratı bərabərdir. 64. H bərabərdir 8-ə. Artıq H da bəlli, X da bəlli. Gətirib burada yerinə yazaq. 8-in 4-ə nisbəti. Deməli, tangens alfa 2-dir. Eyni bayaqki sualı idi elə. Demək olar ki, onu tərsinədən vermişdim. Növbəti suala keçək. 73-cü sual simmetriyadır. Bunu artıq qaydalardan bilirik. 74 sualın kimidir növbəti. 75 də yenə qaydalardandır. Onu həll etmək olar. Yəni, şifahi suallardır. Biz növbəti 76-cı suala keçək. 76-cı sualda artıq ətraflı yazı tələb olunan sualdır. Yəni, qorxulu bir şey yoxdur belə suallarda. Yenə deyirəm, şagirdlərimə də deyirəm bunun. Testlər, mövzu ilk öncə testlər üzərində verilir, yəni qafalı sual kimi. Daha sonra bunun eyni qafalı tip sualların açıq tip variantı verilir, yəni variantsız. Və daha sonra isə ətraflı yazı tələb olunan, yəni testləri və açıq sualları hansı qayda ilə işləmişdinizsə, eyni ilə bu ətraflı yazı tələb olunan, cavab tələb olunan çalışmalarda o qayda ilə həll eləməlisi. Yəni, nə etdiyinizi yazmalısınız, belə deyək. Ona görə bu suallarda belə bir çətinlik yoxdur. Yəni, gözünüz belə suallara baxıb, cavabı yoxdur və yaxud da şəkilləri var, qorxmasın. 76-cı sualda oturacaqları... Oturacaqları 20 və 12 olan verilir. İti bucağı 60 dərəcədir. Bura 60 qeyd edək. Buradan tez biz bərabər yanlı olduğuna görə bu hündürlüyü çəkməyimiz çox işə yarayır. Bura 12-dir. 60-dırsa bura 30-dur. Bura 12-dirsə digər tərəfləri 20-dən 12, 8, 4, 4 qalacaq. 30 dərəcəli bucaq qarşısında 2 qat edib petonunuzun yarısıdır. Deməli, bura 8-dir. Onda burada 8-dir. Artıq biz bütün tərəflərini tapmış olduq. Bizə trapeziyanın perimetrini istəyir. P bərabərdir. 12, 20 və plus 8, 8, 16. 32, 16-da gəlsəm 48. 77-ci sual eyni bunun kimidir. Biz keçək 78-ci suala. 78-ci suala keçək. ABCD trapeziyasında trapeziyamızı çəkək. Bizə paralel xəttlər verilib. Bura 2, X, Y və 8. A, P, M, B, C, N, K, D. Bunların hamısı bir-birinə bərabərsə biz yazaq. X-nə qeyd eləməyəm, onda boş qərifdən A, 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 B, B, B qeyd elədik. Aha, bizdən X-i qırqı soruşuq. Burada Fales teoremindən istifadə edək, yəni oxşarlıqdan, nisbətlərin bərabərliyindən. Bunu tamamlayaq biz üç bucağa. Belə belə üç bucaq. Və bu hissə A-dırsa, yəni burada A-dır. Bura B yazmışamsa, burada B olacaq. Bizdən X, Y-ı tapmaq tələb olunur. Onda üç bucağın oxşarlığına görə biz yaza bilərik necə.
necə yazaq? Deməli, x burada da, yəni bu tərəfdən balaca A-nın böyük A, yəni bu x-ə qədər məsafəyə baxırıq ancaq. Yəni elə ki, bu hissəyə baxmırıq da, aşağıya baxmırıq. X-ə qədər. A-nın 2A-ya nisbəti 2-nin x-ə nisbətinə bərabərdir. Yazıram, A-nın 2A-ya nisbəti 2-nin x-ə nisbətinə bərabərdir. Burada A-lar getdi, x bərabər oldu 4-ə. Eyni zamanda y üçün də elə tapaq. Y artıq 3-cüdür. Yəni A-nın, balacanın y balacanın y-ə qədər məsafə a 3a-ya nisbəti, a-nın 3a-ya nisbəti bərabərdir. A-nın 3a-ya nisbəti bərabərdir balaca oturacaq 2-nin y-ə nisbətinə. Yenə a-lar getdi, y bərabər oldu burada 6-ya. x4, y 6. Bizə elə onları ayrı-ayrı soruşur. 80-ci suala keçək. Sualda bizə deyir ki, ABCD bərabər yanlı trapesiyasını çəkək. Çəkdik. ABCD bərabər yanlı trapesiyasını bunları belə çəkin. Şəklə əsasən. Bərabər yanlısı deməli, bu hissə bu hissəyə bərabərdir. P, M, A, D. Deməli, burada B, C-dir. Bizə deyir ki, PM-in, yəni PM-in AD-yə nisbəti, hamısına nisbəti, 3-ün 4-dədir. Yəni PM 3K yazaq. AD-dan deyə 4K-dır. Bura 4K-dır. 4K-nın 3K-sı burası yerdə K qalır da. Düzdür. K-nı da 2 hissəyə bölsəm, bura olacaq K böl 2. Bura da olacaq K böl 2. Çünki 3-ünün də cəmi bizə 4K-nı verəcək. Daha sonra bizə nə deyir? AC kvadratından, deməli buradan çəkək, AC kvadratından AB kvadratına çıxsaq, 48 qalır, qeyd eləyək. AC-nin kvadratı çıxılsın, AB-nin kvadratı bərabərdir 48-ə. Aha. A verilməyib. Necə edək? Bərabər yanlı trapesiyasında 3 orta xətt. Biz de orta xəttin uzunluğunu istəyirik. Yəni biz demək ki, bu oturacaqları tapıb 2-yə bölsək orta xətti tapmış olarıq. Buna H yazaq. H. Bu burada nə görürük biz burada? Yəni, hündürlükdür də. Düz bucaqlı üç bucaq gördük. Aha. Onda mən burada AC-nin kvadratı nəyə bərabəri tapa bilərəm də. Çünki burada bunları əsasən düşünürəm onları ki, AC-nin kvadratını bilməliyəm. Bir də AB-nin kvadratını bilməliyəm ki, gətirib yerinə qoyaq 48-i tapaq. AC-nin kvadratı bərabərdir. Yazaq. AC-nin kvadratı bərabərdir. Buranın kvadratı, yəni k böl 2 plus 3k-nın kvadratı, üstə gəl h kvadratı. Düzdür mü? Biraz da sadələşdirsək, AC-nin kvadratı bərabərdir. Bu edir 2-də, 3-dən 2-də 1k, o da edir 2-də 7k kvadratı plus h kvadratı. Bu AC-nin kvadratıdır. AB-nin kvadratı bəs, baxaq, tapa bilərik. Aha, burada da bu H-dır, bu da H-dır da. Burada da düz bucaqlı üç bucaq yaranıb da bu hissədə. AB-nin də kvadratı bərabərdir. Deməli, K böl katetin kvadratı, yəni K böl 2-nin kvadratı. Üstə gəl, höndürlük H-ın kvadratına, H kvadratına. Biz aldıq artıq. Bunları tərəf-tərəfə çıxacaq bir-birindən. Gətirib burada yerini yazacam. AC-nin kvadratının yerinə bu tapdığımı yazacam. AB-nin kvadratının yerinə bunu yazacam. Bərabər edəcəm 48-ə. Ümumiyyətlə, bunları bir-birindən çıxanda H kvadratları getdi də. Heç yazmayacam tənliyimdə. Aha, deməli, AC-nin kvadratı. Yəni, 4-də 49 K kvadratı çıxılsın. AB-nin kvadratı da eləyir 4-də K kvadratı. Bərabərdir 48-ə.
4.49'dan 4.1 çıxanda eləyəcəyim 4.48k kvadratı bərabərdir 48-ə. Onda 48-i 4-ə böləndə 12k kvadratı bərabərdir 48. K kvadratı bərabərdir 4. K bərabərdir 2-yə. Biz k-nı tapmış olduq. K oldu 2. Bizdə nə istəyirdi? Hə, ortaq hədti istəyirdi. Aparaq yerinə yazaq. K bərabərdir 2-dirsə bura oldu 1. K bərabərdir 2-dirsə bura oldu 6. K bərabərdir 2-dirsə bura oldu 1. Bura 6-dirsə bura da avtomatik 6-dır. Deməli, ortaq hədtin uzunluğu olacaq. Oturacaqlarının cəminin yarısına 6 üstə gəl. Bura 6, bu hissə isə 6, 1, 1, 8, böl 2. 14 böl 2, cavab oldu 7. 81-ci sual eyni bu qaydadan da, onu özünüz işləyəcəksiniz. 80-ə uyğun olaraq biz keçək 82-ci suala. 82-ci sualına baxaq. Deyir ki, divar saatinin uzunluğu 15 cm olan rəqqasdır. Biz öncə bir şəkli çəkməyə çalışaq. Deməli, saatımız budur, yəni onun çərçivəsi belə deyək, çevrədir və həmin çevrədən düz xət keçib, yəni sakit halda yanında burada olur və bu yəqin ki, tərpənəndə buralara gəlir, çıxır. Aha, bizə deyir bura B, bura A. Aha, deyir ki, divar saatinin uzunluğu 15 cm olan, divar saatinin uzunluğu 15 cm olan rəqqası sükunət halında, deməli, buranın rəqqasının uzunluğu 15 cm-dir və bura 15-dir. Sükunət halında saatin aşağı hissəsində, saatin aşağı hissəsi bura sayılır da, buradan deyir 1 cm məsafədir. Yəni, buradan da bura 1-dir. 1-dir. Hərəkət zamanı isə bu məsafə ən çoxu, yəni hərəkət eləyir, ən çoxu 7 cm olan emin. Bura deməli, emin nöqtələrdir. Aha, deməli, bura gələndə, yəni bura gələndə rəqqas, buradan bura qədər məsafə 7-dir. Onda eyni, buradan da bura qədər məsafə 7 olacaq da. Aha, buna görə də rəqqasın hərəkət trayektoriyasının ən kənar, M və N nöqtələri arasındakı məsafə neçə santimetr olar? Bizdən bu məsafəni istəyir, M-ni istəyir və buranı istəyir. Asan sual dəsində, yəni şəkildən hər şey aydındır. Bura 7-dirsə, bura da 7-dir deməli. Bura 1-dirsə, onda bura 6 qalacaq mı? Bəli. Ümumi də 15 idi axı. 15-dirsə, bura 6-dırsa, bura qalacaq 9-u. Baxın, düz bucaq, üç bucaq yarandı burada. 9-dur. Düzdür. Ümumiyyətlə, bu rəqqasın uzunluğu 15-dir. Təbii ki, bu tərəfə gedəndə də 15 olur. Bu tərəfə gedəndə də 15 olur da. 9-dur. 15-dir. Petonuz 15-dir. Kateti 9-dur. Biz bu kateti tapaq. X-ı. X-ın kvadratı bərabərdir. 15-in kvadratı minus 9-un kvadratına. X-ın kvadratı bərabərdir. 225. Çıx 81. 144. X bərabər oldu 12-yə. Deməli, bura 12-dirsə, avtomatik burada 12-dir, burada 12-dir. Onda M-in bərabər olacaq 24-də. Növbəti 83-cü sual eyni bunun kimidir. Özünüzü işləyəcəksiniz. Eyni sualdır. Beləliklə, 4 bucaqlar mövzusunda bəzi suallar var idi ki, onların izahını verdim. Yəni, sonlarında olan izahını verdim. Növbəti mövzuların testlərində görüşənə dək uğurlar hər birinizə. Sağ olun.